Biz hal-hazırda Lənkəran rayonu Avzalı kəndində yerləşən tibb məntəqəsini seçməyə gəlmişik. Tibb məntəqəsi 90-cı illərin əvvəllərində bu ərazidə kənd sakinləri üçün inşa edilib. Hal-hazırda tibb məntəqəsi tamam qəzalı vəziyyətdədir və təmirə ehtiyacı var. Gəlin tibb məntəqəsinin içərisində vəziyyətdədir onu bir izləyək. Bizdə problem odur ki, biri xəstələndə bura qaçmalıdır. Burada şərait yoxdur. Nə dərman şəraiti var. Həkimdə də budur bu vəziyyətdə. Şəhərə gəlmək üçün də yol vəziyyəti çətin. Ora çatanda xəstə yarıcan olur. Xahiş edir hökumətdən bir köməli göstərsin. Əhali kimindən çoxdur burada. Qocası var, uşağı var. Yəni bunu balaca remont eləsinlər. Burada əhalinin bir az vəziyyəti yaxşılaşsın da. Böyrək xəstəsiyəm, böyrəkdən ameliyyat olunmuş adamam. Gündəlik gəlirəm bura hər iki gündən bir təzqimi ölçməyə, təzqim yuxarı olur. Həkimlərimiz yaxşıdır, baxırlar hər şeyə. Hər şey normaldir, bir dənə məntəqəmiz qəzalı vəziyyətdədir. Hamısı çatdaq, hamısı partlayır, görə də bilərsiniz, baxa da bilərsiniz hər şeyə. Hər şey yəni göz qabağındadır məntəqənin vəziyyəti.